Sabiq baş nazir İskəndər Həmidov bugün səhər saatlarında xəstəxanaya yerləşdirilib. Bu barədə Xural qəzetinin baş redaktoru Əvəz Zeynallı öz sosial şəbəkəsində yazıb. İskəndər Həmidov Tibb Universitetinin tədris cərrahiyyə korpusunda yerləşdirilib. Belə ki, Əvəz Zeynallı sabiq generalın xəstəxanaya yerləşdirilməsi ilə bağlı bu sözləri yazıb. İskəndər Həmidovun səhhətində problem yaranıb və onu Tibb Universitetinin tədris cərrahiyyə korpusuna yerləşdiriblər. Ürəyində xırda problemlər var. Dostlar üzülməsin, rəqiblər sevinməsin. Hər şey üz işığa doğrudur. Sağlamlığına tez qovuş, cənab general. Hələ görəcəyimiz işlər çoxdur.